Və sadəcə dövlət qulluğuna hazırlaşanlar üçün informatika dərsləri, yəni abituriyent və magistrların izləməsinə ehtiyac yoxdur. Əvvəlcə bunu deyim ki, siz dövlət qulluğuna hazırlaşırsınızsa, bir informatika müəllimi olmağınıza ehtiyac yoxdur. Sizə lazım olanları öyrənsəniz, bəs edəcək. Ən son proqramda hal-hazırda informatikadan budur. İndi başlayaq izah etməyə. İnformatika və onun əsas anlayışları sıfırdan başlayırıq və dərslərimiz bu proqramı sadəcə əhatə edir. Yəni, sırf dövlət qulluğuna hazırlaşanlar üçün bu proqram əsasən yaradılır. Deməli, başlayırıq nədən? İnformatikadan, yəni sıfırdan başlayırıq. Qələmimizi seçək, qələmsiz işləmək çətindir. Qələmimizi seçdik, buradan təqribən okey. Deməli, informasiya və avtomatika sözlərinin birləşməsindən yaradılıb. Yəni, sadə şəkildə belə başa düşür. İnformatika iki sözdən yaradılıb, informasiya və avtomatika. Deməli, ilk dəfə fransızlar tərəfindən avtomatlaşdırılmış informasiya emal sahəsini adlandırmaq üçün istifadə olunub. Yəni, ilk dəfə fransızlar tərəfindən istifadə olunub. Bundan əlavə, ingilis dili ölkələrdə isə computer science termini ilə, adı ilə işlədilib. Yəni, informatika adı ilə deyil, computer science adı ilə işlədilib. Yaxşı, biz baxaq görək, informatika ümumən nəyi öyrənir? İnformatika informasiya və onun proseslərini öyrənir. Daha geniş indi informasiya nədir, proseslər nədir, onu da izah edəcəyik. Gəlirik informatikanın 3 əsas tərkib hissəsinə. İnformatikanın 3 əsas tərkib hissəsi var. Birincisi hardware'dir, yəni aparat cihaz təminatı deyirik biz buna. Biz indi qurğular sayırıq, monitor, prosesor, sistem, printer və s. Bax, bu qurğularla bağlı nə vardısa, hamısı bu hardware-ə aiddir. Aparat cihaz təminatına aiddir. Yəni, sadə şəkildə belə başa düşün ki, qurğularla bağlı hər şey bura daxildir, hardware-ə daxildir. Monitor, prosesor, sistem, printer və s. İkincisi gəlir brainware, yəni algoritm təminatı. Məsələlərin həlli üçün riayət olunmalı əmrlər ardıcıllığı. Biz gündəlik həyatımızda bilirik ki, algoritm nədir? Hər hansı bir işi görərkən yerinə yetirdiyimiz əməliyyatlar ardıcıllığıdır. Kompüterdə də yenə bir işi yerinə yetirərkən müəyyən əməliyyatlar ardıcıllığı var da. Biz buna da algoritm deyirik. Ona görə də ümumən məsələlərin həlli üçün riayət olunmalı əmrlər ardıcıllığı nədir? Brainware. İndi burada brainware 2 dəfə yazılıb. Slayt hazırlayarkən elə düşüb. Çox çaşdırmasın sizə. Gəlir nəyə? Software, proqram təminatı. Kompüterdə olan bütün proqramların toplusu və eləcə də onların hazırlanması proqram təminatıdır. Yəni softwaredir. Yəni sadəcə belə başa düşün. Kompüterdə olan bütün proqramların toplusu və ya hazırlanması. Gəldik nəyə? İnformasiya anlayışına. İnformasiya informatikanın ilkin anlayışı olduğu üçün ona tərif verilmir. Baxın, biz riyaziyyatda nə deyirik? Riyaziyyatda deyirik ki, nöqtə və düz xətt ilkin anlayışdır deyə onlara biz tərif vermirik. Yəni, nöqtə və düz xətt ilkin anlayışdır, onlara tərif vermirik. İnformasiyada bu cür. İnformatikanın ilkin anlayışı olduğu üçün ona tərif vermirik. Yaxşı, biz informasiyanı necə başa düşürük? Siz gündəlik həyatınızda əslində bu sözü bilirsiniz. Hər hansı bir məlumat, xəbər, biliklər toplusu informasiyadır. İnformasiya deyir, kompüterə daxil olduqda olur verilən. Yəni, verilən adını alır, data adını alır. Kodlaşdırılmış informasiya, yəni başqa adla desək, başqa sözlə desək, kodlaşdırılmış informasiya veriləndir. İndi kodlaşdırılmış informasiya nədir? İndi birazdan onu da izah edəcək. Gəldi informasiyanın ən mühüm xassələrinə. 9-dur, 10-da heç vaxt bunları saymamışam. 10 dənə xassəsi var. Birinci xassəsi nədir? Obyektivlik xassəsi. İnsanların fikrindən asılı olmayan və həqiqəti əks etdirən informasiya. Yəni, belə danışaq. Bugün, məsələn, Aydın deyir ki, mənim Farizdən xoşum gəlmir, Fariz yaxşı insan deyil. Bu obyektiv informasiyadır. Xeyr, tam əksinə subyektiv. Niyə? Aydının Farizdən xoşu gəlmədiyi üçün deyir ki, Fariz yaxşı insan deyil. Bu kiminsə şəxsi fikri oldu. Amma biz obyektiv informasiya üçün nə deyirik? Obyektivlik üçün nə deyirik? İnsanların fikrindən asılı olmayan və ən əsası həqiqəti əks etdirən informasiyadır. Yəni,
Hər hansı bir insanın şəxsi fikrindən asılı olmayacaq, sadəcə və sadəcə həqiqəti əks etdirəcək informasiyadır. İkincisi, etibarlılıq. Həqiqəti əks etdirən informasiyadır. Biz obyektiv üçün nə dedik? Dedik, şəxsi fikirdən asılı deyil, həqiqəti əks etdirən informasiyadır. Etibarlılıq da elə obyektiv informasiyadır. Yəni həqiqəti əks etdirən informasiyadır və plus necə olmalıdır həmin informasiya? Etibarlı informasiya olmalıdır. Kiminsə düşüncəsi, fərziyyəsi olmamalıdır. Etibarlı bir informasiya olmalıdır, plus həqiqəti əks etdirən informasiya olmalıdır. O şey, keçdi tamlıq. Deyir, obyekt haqqında lazım olan bütün məlumatların olmasıdır. Məsələn, belə deyək. Vaqif sarı kitab gətirir. Məsəl üçün deyirəm, çox da məntiqli bir cümlə olmadı, amma yəni belə başa düşün. Deyir, Vaqifin əlində məsələn sarı bir kitab var. Tam bir informasiyadır. Əslində xeyr, tam bir informasiya deyil. Niyə? Biz kitabın rənginin sarı olduğunu bildik. Amma başqa bir heç bir şey bilmədik. Məsələn, kitabın nə mövzuda olduğunu, kimin yazdığını, neçə səhifədən, neçə bölmədən, neçə fəsildən ibarət olduğunu bilmədik. Sadəcə bildik ki, kitab var, sarı rənglidir. Amma bu kitab haqqında biz bilsəydik ki, neçə səhifəsi var, kim haqqındadır, kim yazıb, neçə bölmədən, neçə fəsildən ibarətdir. Mövzusu nədir? Tam bir informasiya alsaydıq, deyərdik ki, bu tamlıqdır. Tamlıq xassəsini ödədi. Dəqiqlik xassəsi gələnin kim olduğunu və ya hadisəni dəqiq müəyyən etməyə imkan verir. Məsələn, deyək ki, uzaqdan gələn deyəsən farizdir. Yəni, bu dəqiq bir informasiya deyil, qeyri-dəqiq. Yəni, deyəsən farizdir, amma olmaya da bilər. Dəqiq bir informasiya dəqiqlik xassəsini ödəyir. Yəni, dəqiqlik xassəsinə görə nədir? İnformasiya dəqiq olmalıdır. Gəlir, faydalılıq. İstifadəçi üçün lazım olan və istifadə edilə bilən informasiya faydalı informasiyadır. Yəni, faydalılıq xassəsini ödəməsi üçün, istifadəçi üçün lazım olan və istifadə edilən bir informasiya olmalıdır. Anlaşıqlıq. Başa düşülən informasiya nədir? Anlaşıqlıq xassəsini ödəyir. Yəni, anlaşıqlıq xassəsinə görə informasiya başa düşülən olmalıdır. Aktuallıq informasiyanın cari zaman anına uyğunluğudur. Yəni, hal-hazırdakı zamana uyğun olmalıdır. Aktuallıq xassəsinə görə aldığımız informasiya hal-hazırdakı zamana uyğun olmalıdır. Gəldi adekvatlıq. Məqsəd, deməli, adekvatlıq məqsəd və vəzifələrə nə dərəcədə cavab vermə qabiliyyətidir. Yəni, sənin məqsəd və vəzifələrin var, adekvatlıq xassəsinə görə informasiya sənin məqsəd və vəzifələrinə uyğun olmalıdır. Təzəlilik, informasiyanın yeni və ya köhnə olmasıdır. Qiymətlilik, istifadəçi üçün lazım olan informasiyadır. İstifadəçi üçün lazım olan informasiya qiymətlilik xassəsinidir. Gələk indi verilənlərin 4 tipi var. Verilənlərin tiplərinə. Demək, birincisi, hesabi tip, yəni rəqəm tipli. Məsələn, biri səndən soruşur ki, neçə yaşın var? 18 məsəl üçün. Bu hesabi tipdir. Və mağazadan nəsə al-ver edirsən, hesablıya deyir 25 manat. Bu hesablı tipli. Yəni, rəqəmlərdən ibarət olur və hesablana bilən rəqəmlərdən, ədədlərdən ibarət olur. İkincisi, mətn tipli, yəni simvol tipli. Hərflərdən, simvollardan, sözlərdən, ifadələrdən ibarət olur. Sözlər və simvollar üçün istifadə olunur. İndi belə bir şey deyək. Ki, məsələn, biri sizdən telefon nömrənizi istədi. Bu telefon nömrəsi hesabidir, yoxsa mətn formasındadır, mətn tiplidir. İndi çoxunuz deyəcək ki, məsələn, rəqəm tiplidir deyə, rəqəm var deyə, bu olur hesab tip. Xeyr, bu olur mətn tip. Niyə? Biz hesabı üçün dedik ki, hesablana bilən rəqəmlərdən ibarətdir olur. Bugün telefon nömrəsi hesablana biləndir? Yox, ona görə də mətndir. Nə olsun ki, rəqəmlərdən ibarət olur. Biz dedik ki, mətn simvollardan. Simvol deyək ki, rəqəmləri də nəzərdə tuta bilərik. Bu telefon nömrəsi olur nə? Mətn. Gəlir üçüncüsü. Məntiqi tipli. Yalnız iki qiymət alır. Doğru və yalan. Doğrunu true, yəni bir qiyməti veririk doğruya. Yalanla da 0 qiyməti. Əvvəlcə deyək ki, bu 1-0 haradan gəlir? Məsələn, birindən bir şagirddən şagirdə sual versin. Deyirsən ki, bugün dərsə gedirsənmi? O sənə ya bəli, ya xeyr deyəcək. Yəni 2 hal var da, ya bəli, ya xeyr. Bəlini 1 ilə,
yoxu da, yəni xeyri də sıfırla işarə etsək, biz deyə bilərik ki, məntiqi tip yalnız 1-dən və 0-dan ibarət olur. Gəlir nəyə? Göstərici tipli. Yaddaş ünvanları ilə işləmək üçün istifadə olunur. Məsələn, bu gün siz xəritədən evə getmək istəyirsiniz də, sizə evin ünvanını göstərəcək. Yəni sizə evin özü deyil ha orası, sadəcə ünvanı göstərir. Buna görə deyirlər ki, göstərici tipli yaddaş ünvanları ilə işləmək üçün istifadə olunur. Aha, gəlir nədən? Nəyə baxırıq indi? İnformatik baxımdan informasiyanın iki forması, informasiyanın formaları. Bir var analog forma, analog informasiya. Bir də var rəqəmsal informasiya. Analog informasiya nədir? Analog informasiya gördüyümüz, eşitdiyimiz, toxunarkən hiss etdiyimiz təbii informasiyadır. Məsələn, insan səsi və ya nə bilim, təbiətdə gördüyümüz hər hansı bir şey. Bu bizim analog informasiyaya daxildir. Yəni kəsilməz informasiyadır. Biz hər zaman nə isə görə bilərik, eşidə bilərik, toxuna bilərik də. Bax, bu olur analog informasiyadır və kəsilməz informasiyadır. Bir də var rəqəmsal informasiya. Rəqəmsal informasiya kompüterin beynində olan kodlaşdırılmış informasiyadır. 0 və 1-lərdən ibarət bir kod nəzərdə tutulur. Yəni kompüterin yaddaşında olan hər şey 0 və 1-dən ibarət olur. İndi biz sonralar bu dərsin sonuna doğru niyə 0 və 1 olacaq, niyə 0 və 1-dən istifadə edirik, onu deyəcəyik. Sadəcə bunu deyək ki, kompüter insan kimi ağıllı bir məfhum deyil. Yəni biz insan olaraq eyni anda danışa bilərik, yemək yeyə bilərik, nə bilim, eyni anda 3-4 işi görə bilərik. Amma kompüter eyni anda 3-4 işi görə bilmir. Ona görə o sadəcə kodlarla işləyə bilir. Kodlar da 0 və 1 olur. Yəni kompüterin daxilində olan bütün informasiya 0 və 1-dən ibarətdir. Gələk indi buraya. Duyğu üzvlərimizə görə informasiyanın 5 növü var. Vizual, yəni göz, audio, dad, qoxu və taktil. İndi bunun bir də nəyi var? İnformatik baxımdan növləri var. Hansılardır da indi baxaq. Mətin, ədədi, audio, qrafiki, məntiqi, video, multimedia və radio dalğa. Yəni biz bu neçə elədir? 3, 6, 8 formada, yəni 8 növdə informasiyanı ala bilərik. Yəni duyğu üzvlərimizə görə informasiyanın 5 növü var. İnformatik baxımdan isə artıq 8 dənə növ var. Yəni bu 8 növlə biz informasiya ala bilirik. İndi gəldi informasiyanın proseslərinə. İnformasiyanın 4 prosesi var. Birincisi informasiyanın toplanmasıdır. Yəni hər hansı bir obyekt haqqında məlumatın alınması, toplanması. İkincisi nədir? İnformasiyanın daşıyıcılarda qorunması, saxlanılması. Daşıyıcılar nədir? Məsələn, kağızdır, maqnit lentidir, flash kartdır, diskdir və s. bir çox daşıyıcı var. Deməli, informasiyanın daşıyıcılarda qorunması olur ikinci əsas prosesimiz. Saxlanma prosesi. Yəni prosesin saxlanması. Gəlir emalı, informasiyanın emalı. Qarşıya qoyulan məsələnin həlli, məlumatın dəyişdirilməsi və ya silinməsi. Hansısa bir abituriyent sınağında mı idi? Belə bir sual var idi ki, aşağıdakilərdən hansı informasiyanın emalına aiddir? Daşıyıcılardan var idi cavabda, obyekt haqqında məlumatın alınması var idi, bir də vardı silinməsi. Bəziləri götürür, deyir ki, məsələn, biz informasiya siliriksə, emal olunması deyil. Yəni, informasiyanın emalı nədir? Dəyişdirilməsidir, həll edilməsidir və ən əsası silinməsidir. Yəni, bugün siz kompüterdə hansısa bir qovluğu silirsinizsə, onu əslində emal etmiş olursunuz. Yəni, silinməsi də emal etməsinə aiddir. Dördüncüsü, ötürülməsi, informasiyanın ötürülməsi. Məlumatın məsafədən asılı olmayaraq, müxtəlif vasitələrlə, nə bilim, kabellərlə olar, rabitə kanallarla olar, başqa bir istifadəçiyə çatdırılması. Yəni, nə qədər məsafə olursa olsun, bir informasiyanın başqa bir istifadəçiyə çatdırılması, ötürülməsi, informasiyanın ötürülməsi prosesidir. İndi baxaq kodlaşdırma hissəsinə. Deyək ki, kompüter yalnız rəqəmlərlə işləyə bilir. Yəni 0 və 1. Kompüter sadəcə 0-dan 1-ilə işləyir. Kompüter daxilindəki bütün informasiya 0-dan və 1-dən ibarətdir. Deyək ki, ona daxil olan bütün informasiyalar daxil olan andıca ikilik koda 0
və 1 rəqəmlərinə çevrilir. Buna da biz nə deyirik? Nə deyirik? İkilik kodlaşdırma. İndi belə bir şey deyək. Kompüterin yaddaşındakı bütün informasiya 0 və 1-dən ibarətdir. Bunu dedik də. Yəni 0 və 1 kompüterin yaddaşında bir bit yer tutur. Deməli, bir bit ya bir ədəd 0-dan, ya da ki, bir ədəd 1-dən ibarətdir. Yəni, bir bit, bax bu bir bit ya 0, ya da ki 1-dir. Yəni, ikisi eyni anda deyil. Ya 0-dir, ya 1-dir. İndi gələk bura. Simvolların kodlaşdırılması üçün 2 dənə standartımız var. Biri ASCII-dir, biri Unicode-dur. İndi ASCII hardan gəlir, Unicode hardan gəlir, bu sizə lazım deyil. Sadəcə qısa şəkildə nəyi bilməsiniz. ASCII üçün 256 kod var. ASCII-də 256 kodu var. Bu 1-dən 256-ya qədər deyil, 0-dan 255-ə qədərdir. Yəni ASCII üçün kodlar 0-dan haraya qədərdir? 255-ə qədərdir. Və ən önəmli hissə nədir? Deyir ki, hər bir simvol yaddaşda 1 byte, yəni 8 bit yer tutur. İndi biz orada ölçü vahidlərini deyəcəyik, siz elə bunu yadda saxlayın. 256 kodu var ASCII-də və hər bir simvol 1 byte yer tutur. Unicode-da isə bir simvol 2 byte yer tutur. Bax, fərqləri budur. ASCII ilə Unicode-un fərqi budur. ASCII-də bir simvol 1 byte, Unicode-da isə bir simvol 2 byte yer tutur. Bunları mütləq fərqləndirin. Aha, gəldik ölçü vahidlərinə. Ən kiçik ölçü vahidi bitdir. Yəni, ən kiçik və elementar ölçü vahidi bir bitdir. Binary digit sözündən, ifadəsindən gəlib. İkilik rəqəm deməkdir. Bir də var əsas ölçü vahidimiz. Yəni, bitdən sonraki gələn əsas ölçü vahidimiz byte-da. 1 byte 8 bitdir. Baxın, 1 byte 8 bitdir. Yaxşı, indi belə bir sual var. Niyə byte əsas ölçü vahididir? Bit sadəcə ən kiçik ölçü vahididir. Bir bit o qədər kiçikdir ki, əsas ölçü vahidi kimi qəbul edilə bilmir. Ona görə də bitdən sonra gələn əsas ölçü vahidi byte'dır. Yəni, byte-ı qəbul ediblər əsas ölçü vahidi. Byte-da dedik ki, neçə bitdir? 1 bit. Aha, burada bu hissədə olur nə? Ölçü vahidlərinin keçididir. Biz bunu başqaca izah edəcəyik. Ölçü vahidlərini bu şəkil üzərində izah verəcəm. Biz dedik ki, 1 byte 8 bitdir. Okey, bunu bildik. 1 byte-dan sonra gəlir 1 kilobayt. 1 kilobayt da mini 24 baytdır. Yəni 1 kilobayt mini 24 baytdır. Riyaziyyatçılar da yaxşı bilir ki, mini 24 2/10-dur. Yəni 2/10-u hesablayanda mini 24 alınır. Deməli 1 kilobayt mini 24 bayt və yaxud 2/10 baytdır. 1 kilobaytdan sonra gəlir 1 megabayt. 1 megabayt da mini 24 kilobaytdır. Biz əvvəlcə nəyə başa düşməliyik? Hər biri əvvəlkindən mini 24 dəfə çoxdur. Yəni 1 kilobayt baytın mini 24 dəfəsidir. Yəni 1 kilobaytı tapmaq üçün əvvəlkini mini 24-də vurmusan, baytı mini 24-də vurmusan. 1 megabayt kilobaytdan 1024 dəfə çoxdur. 1 gigabayt özündən əvvəlkindən, yəni 1 megabaytdan 1024 dəfə çoxdur. 1 terabayt 1 gigabaytdan 1024 dəfə çoxdur. Yəni hər biri əvvəlkindən 1024 dəfə çoxdur. Əsas bunu bilsək, yəni o çevirmələri rahat aparacaq. Deməli, indi dəqiq nəyi bilməliyik? Bunu bildik, okey. 1 megabayt dedik ki, nədir? Mini 24 kilobaytdır da, elə deyilmi? Biz mini 24-ü 2/10 şəklində yaza bilirik. Bunu da başa düşdük. Sonra mən deyirəm ki, yaxşı 1 megabayt 2/10 kilobaytdır. Yaxşı, mən 1 megabaytı bayta çevirmək istəyirəm. Nə eləyərəm? Biz bilirik ki, 2/10 kilobaytdır. Hə, elə deyilmi? Yəni 1 megabayt 2/10 kilobayt. 1 kilobayt, bax bu 1 kilobayt neçə bayt idi? Yuxarıda hesablamışdıq ki, 2/10-dur. Deməli, mən 2/10-u gətirib yenə 2/10-a vurduqda olur 1 megabayt 2/20 bayt. 2/10-u da 2/10-a vuranda əsas qalır, qüvvət hissələri toplanır. Ona görə olur 220. Məsələn, 1 gigabaytda mini 24 megabayt, yəni özündən əvvəlkinin mini 24 dəfəsi. 1 gigabayt
1 megabaytdan 1024 dəfə çoxdur. Sonra mən istəyirəm ki, megabaytı nəyə çevirim? Kilobaytı çevirim. Elə deyilmi? 1024-də okey, dedik ki 210-dur. 1 megabayt neçə kilobaytdır? Baxıram yuxarıya 210. Deməli, mən 210 megabaytı 210-a vurduqda olur 220 kilobayt. Təzədən bunu bayta çevirmək istəsəm, bir 210-a daha vuracam. Yəni bu şəkildə hesablanır. Dərsimiz bu qədər. İlk dərs tam şəkildə bu idi. Yəni dövlət qulluğuna hazırlaşanlar üçün ilk dərs tam şəkildə təqdim etməyə çalışdım. Sadəcə bir şey də vurğulayım. Nə qədər nəzəriyyə oxuyursunuzsa oxuyun. Test işləmədikcə, yəni heç bir şey formalaşmayacaq, heç bir şey alınmayacaq. Yəni siz məcbursunuz ki, o testi işləyəsiniz və çox işləyəsiniz. Hər şey testlə oturur insanın beynində. Bu qədər sağ olun. Sonraki dərslərdə izləyərsiniz inşallah.